Məmmədov Səfəralı Qurbanoğlu 16 oktyabr 1963-cü ildə Masallı rayonunun Çarçıvar kəndində anadan olmuşdur. 1981-ci ildə burada məktəbi bitirir və hərbi xidmətə çağırılır. 1983-cü ildə ordudan təxris edilir. Krasnodar şəhərinə gələrək milis sisteminə daxil olur. 1990-cı ildə Bakı Xüsusi Orta Milis Məktəbinə göndərilir. Buranı leytenant rütbəsi ilə bitirən Səfəralı Qarabağa getmək istədiyini bildirir. Ona Bakıda hava limanında iş təklif edilsə də o inadından dönmür. Səfəralı Məmmədov Ağdam rayonunda polis komandiri kimi döyüşlərə atılır. Sarışın olması, rus dilini səlis bilməsi ona ermənilər arasında tək başına getməsinə imkan verirdi. Səfəralı Fərruxda, Ağbulaq fermasında, Qarakənd kəndində onlarla ermənini girov götürmüşdü. 1992-ci il 16 fevral Səfəralının son döyüşü oldu. Faşist, azğınlaşmış erməni dəstələri Xocabənd rayonunun Qaradağlı kəndinə hücum edib, insanları vəhşicə qətlə yetirib meyitləri silos quyularına atmışdılar. Səfəralının başçılıq etdiyi dəstə erməni yaraqlılarını məhv edərək irəliləyirdi. Onun idarə etdiyi maşın qumbaratanla vuruldu, qəlpələrdən bir neçəsi kəmərindəki ən qumbarasına dəydiyindən o faciəli sürətdə həlak oldu. Azərbaycan Respublikası Prezidentinin 6 iyun 1992-ci il tarixli 831 saylı fərmanı ilə Məmmədov Səfəralı Qurbanoğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilmişdir. O, Masallı rayonunun Sərçivar kəndində dəfn edilib.